Heyvandarlığın inkişaf etdirilməsi üçün həyata keçirilən tədbirlər nəticəsində qaramalın sayı 99.326 başa, davarların sayı 123.012 başa, quşların sayı 879.275 başa çatdırılıb. Rüb ərzində 4.2 ton ət, 10.5 ton süd və 2.3 milyon ədəd yumurta istehsal edilib. Lizinq yolu ilə rayona xaricdən 574 baş cins qaramal gətirilib, yerli heyvanların cins tərkibinin yaxşılaşdırılması üçün 1172 baş inək sümü mayalanıb. Cəlilabad rayonu Respublikada böyük aqrar rayonlardan biri hesab olunur. Belə ki, rayonda 98.436 baş iri buynuzlu, 123.000 baş xırdan üzlü heyvan mövcuddur. Həmin heyvanlarda epizodik tədbirləri yerinə yetirməklə 21 sahə baytar məntəqəsi fəaliyyət göstərir. Respublika Kənd Təsərrüfatı Nazirinin kollegiyası təsdiq olunmuş epizodik tədbirlər planına uyğun olaraq hər mövsümdə profilaktiki tədbirlər aparılır. Belə ki, cari ilin bu gününə qədər iri buynuzlu, xırda buynuzlu heyvanlar arasında qarayara xəstəliyi, iri buynuzlu heyvanlar arasında nodulyar dermatit xəstəliyi, iri buynuzlu heyvanlar arasında və xırda buynuzlu heyvanlar arasında dabaq xəstəliyi, bir də bruselyoza görə qan alma kampaniyası davam etdirilir. Tərəfimizdən hal-hazırda nodulyar dermatit xəstəliyi başa çatmaq üzrədir. Dabaq qarayara, xüsusi tərkəzi sırasına daxil olan dabaq qarayara xəstəlikləri artıq tam vaksinasiya olunmuşdur. Nodulyar dermatit xəstəliyi vaksinasiyası qurtarmaq üzrədir. Hal-hazırda heyvanlarda, xırda buynuzlu heyvanlarda R1 vaksini, bruselyoz əleyhinə R1 vaksinasiyaları aparılır.